Kürdəmirdə Ümummilləli lider Heydər Əliyevin 100 illik yubiley münasibətilə Rayon mərkəzi xəstəxanası, publik hüquqi şəxsin təşəbbüsü və xəstəxananın sərge işçiləri, həmkarlar şurasının təşkilatçılığı ilə idmanın şahmat növü üzrə yarış keçirilib. Rayonun şahmat məktəbində reallaşan tədbirdə əsasən xəstəxananın həkim heyəti və texniki işçiləri iştirak ediblər. 2 gün davam edən yarışda 20-yə yaxın iştirakçı bacarıqlarını sınağa çəkib. Qaliblər fəxri fərman və qiymətli hədiyyələrlə təltif olunublar. Ulu öndərin 100 illik yubiley çərçivəsində belə tədbirlərin Kürdəmir rayon mərkəzi xəstəxanasında mütəmadi olaraq keçirilməsi nəzərdə tutulur. Yarış bildiyiniz kimi həkimlərdən və əsasən həkimlərdən və texniki işçilərdən iştirakçılardan ibarətdir. 2 gün davam edən yarış, demək olar ki, bu gün yekunlaşmaq üzrədir.